2014-cü ildə yaradılan SAT Group şirkəti praktiki satış kursu ilə fəaliyyətə başlamış, 2015-ci ilin sonlarından isə Sto Marketing təlimləri ilə güclənmişdir. 2016-cı ilin sonunda HubSpot CRM-in istifadəyə verilməsi şirkətin satışının müştərilərlə münasibətlərinin sistemləşməsinə yol açmışdır. 2017-ci ildə şirkət bir çox cəsarətli layihələrə imza atmışdır. Phil Agency ilə birlikdə SAT forumun keçirilməsi bu baxımdan dönüş nöqtəsidir. 2018-ci ildən başlayaraq SAT Group biznes idarəçiliyi forumunu keçirməyə başlamışdır. Əvvəllər əsasən kiçik və orta bizneslərlə işləyən şirkət, hazırda çox iri şirkətlərlə, böyük banklar, holdinglar və s. ilə əməkdaşlıq edir.